el Çamlı'yı. Hanımlar ve cenablar, hazır olun. El Canlı ikinci gelişe başlıyor. Şovunu teklif edir. Şovmen Elcan Resulov. Gördünüz necə təlatümlü dəniz kimi pərdələri yerlətdim. Gecənin bir aləmində Elcanlı öz dəmində ATV kanalında başladı dostlar. Oxuyan oğlanın adı Etibar Aliyevdir. Qarmonu ifa edir Orxan Hacıyev. Onu tanımadım. Sinci Atırdan Nurlan Babayevdir. Nağarada Allah verəndir. Türk sazında kimdir? Əhməd? Əhməd haradadır? Buradadır. Elcanlıdadır Əhməd. Xoş gördük ilk dəfə. Bu nə hikmətdirsən? Türk sazı olmasa el instrumental ansambli biraz belə qolu qırıq görünür. Bildiniz mi? O mütləq bizdə olmalıdır. Və Ülvi hardadır, Ülvi? Qoşulacaq bir dəqiqəyə də Ülvi qoşulacaq. Bugün də bir hədiyə götürüb bir başqa ünvana gedirik. Siz necəsiniz burada? Əhval ruhiyyə yaxşıdır. Gözümün qabağında qocalırsınız elə bil. Hə, yoxsa mənə elə gəlir? Qətiyyən, cavanlaşırsınız. Hər gün əyləncə, hər gün sevgi, hər gün eşq. Bağlanaq, bağlanaq bizim gözəl Ülvi qardaşımıza görə indi hansı ərazidədir? Haradır bura? Ay Ülvi, salam eləkim. Hər vaxtınız xeyir olsun Elcan bəy. Axşamınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. O kinoda deyir, əcdaha basır. Biz hal-hazırda... O qutuyu oxşuyur. Bəli, çox xudmanı bir qutumuz var. Çox maraqlı da bir hədiyyədir. Biz hal-hazırda elmlər ərazisindəyik, onları vurgulayaq əvvəlcədən və yenə də Mirzağa Əliyev küçəsi sayılır bura. Onu da qeyd edeyim ki, Elcan bəy, bu ərazi elə bir yerdir ki, hər tərəf evdir, hər tərəfdə də bütün evlərə demək olar ki, işıq yanır. Çox maraqlı bir küçə deyik. Sən ora necə düşmüsən hər tərəf evdirsə? Sol tərəfə də gedirik. Burada balaca bir yer var idi, indi. Mən oradan keçib gəlmişəm. Ancaq sən keçərdin oradan, sən arxada da adam var, ha. Mən vaporatorum. Ətrafımızda bəli, burada insanlar da var. O adam, arxadakı adam, onlar sənə belə yaxşı baxmırlar, ha Ölbi, çox ehtiyatlı ol. Axşamınız xeyir olsun, necəsin? Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Ölbi şirinliyə edir, qorxusundan şirinliyə edir. Hal-hazırda canlı yayımdayıq. Elcan Rəsulovun verilişi, aparıcılığı etdiyi... Mənim adımdan istifadə edir ki, onu heç nələməsinlər. Yaxşı aparıcı deyil. Bugün qonağımız kimdir? Vəllə, qonağımızı yalan deyərəm, baxmamışam. Anastarımıza baxmamışam. Anastara baxmamışam. Dünən qonağımız kimidir? Dünən nə bilmirəm. Oyuna baxdım, bir-iki nə bilmirəm. Mən sözün açıq elə bax, doğru ki, görsəm belə... Görüntüyə bax. Hə, görüntüyə baxalım. Laf gözəl. Hansı qonağın olmasını istəyərsiniz? Hansı qonağı istəyərdim? Sabah elə biz o qonağı dəvət edəyəm. İstəyərdim Elnar Abdullayev olsun. Ha, bu dəqiqə. Bunu qeyd eləyəyin Şahin bəy, qeyd eləyəyin zəhmət olunursa. Yazdı Şahindir, Asif Kərimova yazır indi bu dəqiqə. Siz kimi istəyərdiniz? Mən valla baxmıram hələ şeylərə. Hələ şeylərə deyəndə nədir ki bəyəm dayı bu? Elcan bəy. Hələ şeylər nədir ki? Soruş denən hələ şeylər nəyə deyir o? Dayı, elə şeylər nədir? Nədir ki, elə şeylər baxmırsınız? Elzan bəy deyir ki, elə şeylər nədir ki? Marağım yoxdur, ona görə.
Hə, maraqlı. Ancaq xəbərlərə baxırsınız yəqin siz. Yorğun olan gəlirəm, yatıram prosto marağım olur. Bu vaxtı bizim beynimiz gedir və siz ayaqsınız. Yatmamısınız. İndi gedirdim mənə yatmaq. Hə, hə, bağışlayın. Bağışlayın. Ülvi, işığı söndür, bağışlayın. Oranın işığını söndür. Gəl biz evi də tapaq görək o hədiyəni hansı evə veririk. Səsdə biraz xışıltı var dostlar, o səsdə xışıltı var. Mən sizi eşidə bilmirəm Elcan bəy. Hə, səsdə də xışıltı var. Ülvi, sənin öz səsində də xışıltı var biraz. Orada bir pink rəngdə o rəng Çəhrayı rəngdə biz bir ev gördüm, səhv eləmirəmsə, ikinci mərtəbədə işıqları da yanır. Bəlkə onlar bizə baxarlar, o qapını bəlkə göstərək. Eşidir mi Ülvi məni? Bəlkə mesajla yazım Ülviyə. Təzdən bağlanırıq, qonaqlarımız buradadırlar. Dəvət edə bilərəm mi? Vaxtım var dostlar. Mən istəyirəm gözəl bir musiqi ilə başlayım. Məni narahat edir şimşəyin gürültüsü, pişiyin mırıltısı, qapının cırıltısı. Ürəyimə yağ kimi yayılan səs hansıdır? Tək Rüfət Nasosunun səsinin xırıltısı. Bəli, Rüfət Nasosunu Elcanlıdadır dostlar. Ağrıyıram, çox şey eləməyin. Ağrıyıram, uşaqlarla qışqırmayın da, bildikdə sağ olun da. Nə olub, elə hər dəqiqə
Ay, o yaralı, bir qanadı yaralı tamaşaçımız var. Durma, durma, onu da çağırın gəlsin. Necə sürfət mənim? Çox sağ olun. Salamıram tamaşaçıları, sizi, Allah əlbəttə ki, musiqi dostlarımızı. Çox sağ olun. Bu meyxanada da təzə bir şey çıxıb. Nə çıxıb? İndi bir yaxşı söz deyən kimi qışqırırlar. Falan gəz, noksu qal, noksu qal. Hə, qoymurlar o birisi nəsə deyəcək, nədir? Bəlkə elə o biri ürək yiyəcək. Ya biri deyəndən sonra bəlkə bu rəhməti yiyəcək, qışqırırlar hə bura. Adını çəkirlər. Ancaq əvvəl belə deyil, adını çəkirlər. O da qarşı tərəfi həvəsdən salmaqdır. Bir tərəfi qaldırırlar, digər tərəfi həvəsdən salırlar. O da obyektivlik deyil. Ya, çünki meyxana belə bir şeydir ki, üzr istəyirəm, ayağın keçdiyi birbaşa. Birbaşa belə də olmalıdır, bəli. Ha, meyxana belə bir şeydir ki, oraya jestikulyasiya bəs eləyir. Xiridar başını tərpətsə, belə eləsə, söz deyən şair, onsuz da deməli, jestlərdən, mimikalardan bilir ki, o nə söz? İnsan özü bilir nə danışdı, bu heç. Ancaq sadəcə olaraq kiməsə çatdı, o söz yiyildi, qəbul olundu, onu tamaşaçılardan bilir. Qışqırmazdılar artıq. Adətən öz meydanında eləyir də bunu. Məsələn, dəvət edirsinizsə, deyək siz, Tağıyev qəsəbəsinə bir şairləri, orada təbii ki, sizin dəstəyiniz çox olur. Və yaxud, məsələn, gedirsiniz cənuba, orada cənublu şairlərin dəstəyi bizim çox Tağıyev olur. Bizim Tağıyev qəsəbəsində, mən ona görə qəsəbəmdən çox razıyam ki, bizdə həmişə sözə qiymət olub. Mən həmişə də belə təbliğ eləmişəm ki, gələn şairə dəstək vermək lazımdır, qiymət vermək lazımdır, sözünə hörmət eləmək lazımdır, özünü özün bilərsən. Qırağda necə, bura gəlibsə, bunun sözünə hörmət elə. Özü yəqin ki, şairdirsə öz yerini biləcək, nə danışacaq, nə hərəkət edəcək, sözünə hörmət eləmək lazımdır. Yaxşı sözdürsə, əl salmaq lazımdır ki, qiymət vermək lazımdır ki, kənara gedəndə etsin ki, Hacı Zeynalabdın qəsəbəsi var, orada sözə mükəmməl qiymət verirlər. Bəs yaxşı, ən çox harada bu halla rastlaşırsınız, hansı ki, deyirsiniz məsələn meyxananı, görürsünüz qarşınızdakı sizdən də zəifdir, amma ona daha çox dəstək var. İndi növbəti qonağımızı dəvət edirəm sizin üçün. Məni narahat edir, yox, bunun bayaq narahat oldu səbəbini dedim. O kimdir ki, həm elədir, həm belə. Zümrüd quşu gətiribdi nağıldan. Aparıcı, aktrisa xanım qız. Gözəl baxır, gözəl görür hər şeyi. Açmasını fikirləşib taparsız. Kim? Açması Azərbaycan Dövlət Yuğ Teatrının istedadlı aktrisası Zümrüd Qasımova. El canlı dadı dostlar. Saatdır deyirəm ki, Zümrüd xanım gələndə sazda belə dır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 
saatli baxıram eləyə bilmir. Əsən canı indi bir elə görüm ürəyimdə qalmasın. Hə bunu deyirəm. Çox sağ olun. Bunu bir dəfə məşq eləyib yaxşısını eləyəcək sizin. Axşamınız xeyir olsun. Çox sağ olun. Tələsi oldu. Necəsiz? Çox sağ olun. Siz necəsiz? Yaxşıyıq. Gəlin biraz qabağa sizi yaxından gələk. Görsünlər. Çoxdandır görmürlər. Əhval ruhiyyəniz necədir? Çox şükür, hər şey çox yaxşıdır. Axşam vaxtı necə olacağıq? Yaxşı olar. Mən bütün tamaşaçılarımızı salamlayıram. Burada əyləşən dostlarımızı salamlayıram. Axşamınız xeyir olsun. Teatrda işlər necədir? Ay, çox şükür, mövsümümüz açılıb, tamaşalarımızı oynayırıq. Yəni, çox gözəldir hər şey. Harada oynayırsınız? Sizin teatrın binası var? Yox, Dövlət Teatrında, Kukla Teatrın ikinci mərtəbəsində. Çox ümid edirik ki, inşallah bu bina problemi həll olunacaq bu il inşallah. İnşallah, sizin də bir binanız olsun. Hər teatrın bir binası olmalıdır. Siz də öz tamaşalarınızı, öz binası. Amin. Bu həftə Yux Teatrına həsr eləmişik. Dünən də burada günəş
Tekin, Güneş Tekin bizim gözəl istedadlı aktrisamız. Sabah da bizdə, yox sizin teatr deyil, sabah başqa teatrdır. Tez-tez yox teatrından qonaqlar dəvət eləmək lazımdır ki, biz də bu mövzunu işıqlandıraq, bizə bina versinlər. Valla heç dünən gələn bina zat demədi. Görürsün, mən dedim amma. Demədi, bina zat demədim. Axırıncı hansı tamaşada varsınız? 21-15 qatarı Torğun Oybayın bir əsəridir. Mikail Mikailov teatrımızın baş rejissoru qurub. Çox gözəl tamaşadır. Mən burada olan və tamaşaçılarımızı, bizi izləyən tamaşaçılarımızı iTicket-dən bilet alıb tamaşaya baxmağa dəvət edirəm. 21-15 qatarına bilet alın. Tamaşaya baxın, amma 22-22-də Elcanlıya baxmağı da unutmayın. Xoş gəlmişsiniz. Əyləşin. Harada rahatdır orada. Bir qonağımız da var. İstəyirəm təqdim edim sizə. Heç mən SMS nömrəm, WhatsApp nömrəmizi deməmişəm, amma SMS-lər gəlir. Görürsünüz, cəmaat dünəndən saxlayıb. Hələ yaxşı indi deyirəm sizə 055-214-0506 bizim WhatsApp nömrədir. Qonaqlarınız görürsünüz, suallarınızı yazın, göndərin. Mən istəyirdim qonaqlar tam əyləşsin sizə nömrəndir, amma belə də dedim. Elədim bu işi. İndi bir qonağımı da təqdim edirəm. Elcanlıda olubdur bir dəfə. Bir dəfə olubdu, iki dəfə olubdu, indi bir dəfə də olacaq, yenə görəcəksiniz. Təzə mahnı da yazıb, təqdim edirəm. Ay bala, o televizora bir balaca səs ver cümləsindəki səs. Getdiyi toyların çoxunda müğənni olduğunu yadından çıxardıb çaşıb toya pul yazdıran. Şirin səsli müğənni Yusif Səfərov, Elcanlıda dostlar. Güneşin
Ay Yusuf müəllim, nə tərsiniz? Sağ olun, siz necəsiniz? Xoş gəlmisiniz. Çox sağ olun, var olun, Allah razı olsun. Tamaşaçılara salam olsun. Allah o vaxtdan qalmışsan, ey yadlarında. Bir yıldan qalmışsan. Axşamınız xeyir olsun, tamaşaçılara salam deyirəm. Çox sağ olun. Ekran qarşısında eləsən, tamaşaçılara salam olsun. Elzam müəllim, sizə salam olsun. Salam olsun. Müsiklərimizə salam olsun. Və Rüfət dostuma, Zümrüt xanıma salam olsun. Salam olsun. Elə bir yüngül soyuq dəyib. Yo, günlər aynarda toylayıq da. Yani. Ona görə, ürəyində kutka donzat donat da bolu, bu səslə pul qazanırsan, o da xırıldayır. Yo, hər gün belə olur. Hər gün belədir. İndi xəstə deyilsiniz. Yo, İndi şey. Məsələn canlı oxumaq lazım. Ha, necə deyirsən? Problem yoxdur. Problem yox. Maşallah olsun. Onda xoş gəlmişsiniz. Əyləşin siz də burada. İş başlasın. Ülvi ilə bağlana bilirik indi. Zəhmət olmasa. Hamısı nə deyirəm ki? Hə, qaldığımız yerdən davam edək. Ülvi, bağışda, soyuqda gözlətdim səni qədəm. Özüm belə eləyirəm ki, hədiyə bizə qalsın verməyəsən. Nə bilim, bacardığımı mən də buradan belə eləyirəm də. Amma bu gün bu hədiyə, bu məhlədə o şanslı qapının sahibinə qismət olacaq inşallah. Elcan bəy, burada hələ ki evlərdə işıqlar sönməmiş, birazdan artıq hamı yatmağa gedəcək, bayaq müəllimin dediyi kimi ki, mən bu vaxtı yatıram. O müəllim yatdı. Burada işığı yanan qapılar var, məsələn bu qırmızı qapı var. O müəllim yeri gəlmişə getdi yatmağa artıb, bizimlə sağollaşdı, getdim. Sonra burada bir qapı var, arxada bir qapı var. Orada bayaq birinci girəndə bu məhliyə ki, ikinci mərtəbədə bir ev gördünüz, çəhrayı rəngdə. İkinci mərtəbədə bir ev. Özündən solda. Hə, bax, oraydı. Yox, işıqları yanırdı. Marketdi o. Səhvdi, səhv yerə gedir. Özüm bax da gör hansı qapıdır. Mən burdan yaxşı görmürəm. Gözüm də gecə vaxtı. Məndə o toyuq körlüğü var. Elcan bəy, burada bir qapı var. Elə o qapı olsun. Bəlkə bu qapınız sahibi. Elə o qapı olsun. Mirzə Qəliyev küçəsində evin ünvanı yoxdur. Evin ünvanı yoxdur. Amma bu qapını yəqin ki tanıyar həmən şəxs. Finka olan qapı da biləcəkdi özü. Finka olan qapı. Bu qapının sahibi. Finkaların yanı. Finka... Bu finkaların yanında dayanmış. Ayıl bir, o qapının sahibi, o evdə bizə baxırlarsa, mütləq açın qapını, xahiş edirəm, vaxt veririk sizə.
Bu mahnı mənə bilirsiniz hansı mahnını xatırlatdı? Bilirsiniz hansı mahnını xatırlatdı? Nədir? Başqa sual verirəm. Bilirsiniz deyirəm hansı mahnını xatırlatdı mənə? Hansı mahnını xatırlatdı sizə? Hər şeydə belə qışqırıb ad çəkib alqışlamaq deyil. Biraz da Cristiano Ronaldo'yu necə oxşayıramsa bu mahnı da o birisinə öyle oxşayıram. Siz Top inanın ki heç bir qram da Cristiano Ronaldo'yu oxşamırsınız. Amma bu mahnı ilə çox rahat oyun edə bilərdiniz. Ülviyə də qapını açıblar axı. Hə, valla. Bu vücudan hədiyələr aparır. Bu, bu nədir fikirləşiblər bizə? Hədiyə demişəm. Mən də bir hədiyə gətirmişəm sizə. Birazdan şey edəyərik. Qoy onda qoy görüm nədir o. O rəhmətliyin soruşsunuz, soyuqda qalan oğlan. Hə, soyuqda da o. Qoy görək gözləməsin. Ülviyə bağlanaq zəhmət olmasa. Bağlanmaq olmaz ha, sevmək olar bağlanmaq. Kim soruşmazsa adını... Ülvi, biz görürük sizi. Nə deyir? Hər vaxtınız xeyir olsun Elcan bəy bir daha. Yanımda Ömər'i görürsünüz. Ömər bu qapının, bu şanslı qapının, bu evin sahibinin ən kiçiyidir. Ömər necəsən? Sağ olun, necəsin? Ömer'i necə yaxalamışam, onu əvvəlcə vurğuluyum. Finka kimin idi, finka? Usullu zan. Ay Ülvi, o finka... Finkaları yığmağa gəlmişdi. Deyəm Ömer, ne inirsən? Biz buradayıq, hədiyə gətirmişik sənin üçün. Aha. İndi gəlib bizim yanımıza. Ömer'e baxıram, maşallah, qısa qol, ayaq yalın. Deyirəm, Ömer, mən papaq qoymuşam, sən beləsən. Sənə baxıb özüm üşüyürəm, Ömer. Hansı kanala baxırdınız? Efirdə gördünüz o finkalar gəldin yığışınız, yoxsa necə? Efirdə gördüm. Efirdə gördünüz? Bəli. Yaxşı. Efirdə görmüsən, bizim qonağımız kimdə hal-hazırda? Hansı meyxanasıydı? Rüfət nasoslu. Hə. Hansı mahnıla xoşdursan Rüfət? Rüfətin mahnıla meyxanını. Bağışda məni ay sevgilim. Bağışda məni ay sevgilim oxuyun o. Ülvi, çox təşəkkür edirik. Xahiş edirəm o hədiyəni təqdim et, göstərin, kadrı göstərin, bölün ekranı göstərin. Hədiyəni təqdim et, mən o gözəl oğlanı da təbrik edirəm. Bugünün şanslı qapısında yaşayan insanı təbrik edirəm. Öpürük, bağrımıza basırıq. Ülvi, çox təşəkkür edirəm. Tezliklə gəl studiyamıza. Çox təəssüf, bugün heç nə gətirə bilmirsən, minnətdarım. Çünki burada da WhatsApp-a nə qədər suallar yazıblar. İstəyirəm o suallardan da səsləndirim. Bir nəfər sizlə duet oxumaq istəyir, Yusif, deyir, tanışıyam, deyin, görün, mənlə oxuyar. Mən də götürdüm, yazdım ki, adınızı deyin sonra. Sonra bizə Tehrandan izləyirəm sizin kanalı, yeni Elcanlı mübarək olsun. Salam Elcan kişi. Əleykümə salam, mesajlar gəlir, indi suallar da gəlib, sabah deyir, Qaraçuxura gələ bilər oğlan göndərərik. Sonra biri belə qarışıq yazmışdı, bir də suallardır, indi suallar redaktorlarımız bölüb hissələrə göndərirlər. Sizin nə hədiyəniz var, buyurun, deyin mənə. Bir üç dəfə sizə zəng elədim, düşə bilmədim sizə. Mikrofonun ortasından tutun, düşəcəksiniz. Aha. Sizə düşə bilmədim deyənə, məcbur oldum. Aha. Sizə bir adaptor almışam. Niyə? Elcan bəy. Qalın Nokia'da, qalın. Qalınlandı. Hə, mən onu işlətmirəm axı, bunu niyə almışsın ki mənə? İndi qalındır da, bəlkə lazım olar. Ha, bu telefonda zəriyyətik olsun, bir arada... Hə, zəng çatmır. Zəng çatmır. Mən sizə verdiyim nömrəni çoxdan dəyişmişəm. Hə, o deyil. Birin olsun, xeyir olsun. Mən onu çoxdan dəyişmişəm, təzəni verərəm. Amma təşəkkür edirəm. Zəngi, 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 eylə yar səndəngi, əqyarı məhəbbətdə etmə məni bəl. Laçı
Və suallarımıza başlayırıq. İndi cəmaat deyəcək, hər gün bizə yazdırırsınız, 2 dənə sual verirsiniz, sonra yazmayacaqlar bizə suallar. Peşmançılıq eləməyin bizdən. Zümrüd xanımın peşəkarlığı və təcrübəsindən savayı hansı xüsusi özəlliyi onu başqa aparıcılardan fərqləndirir? Soruşur sizdən bir tamaşaçımız. Maraqlı sualdır, çox sağ olun. Mən əslində özümü aparıcı yox, aktrisa hesab eləyirəm. Aktrisa hesab edirsiniz. Çünki aparıcılıq mənim ikinci sənətimdir, belə deyim. Birinci, mən teatr aktrisasıyım və kino aktrisasıyım. Amma aparıcılıq olduğum illərdə hər kəs mənə deyirdi ki, mən çox səmimiyəm və gələn bütün qonaqlar mənimlə danışmaq, bölüşmək istəyirdilər. Yəni, dərdlərini. Belə düşünürəm, özəlliyim odur ki, səmimiyəm və ən əsası çox sağ olsun tamaşaçılarım. Məni çox istəyirdilər. Ümumiyyətlə, bax deyim sizə, sizin simanızda bilirsiniz nə var? Adam istəyir sizə belə nəvazişlə sığınıb desin ki, ay qız, başıma bilirsən nə gəldi? Nə gəldi? Məsələn də, o cümlə ilə başlasın və bütün dərdini danışsın. Çox sağ olun. Allah heç kəsə dərd verməsin. İndi o dərdlərdən danışmıram da, nə bilim, birininki sevgidə gətirmir, birininki maşında gətirmir, birininki ümumiyyətlə gətirmir. Həyatdır da. Boş verin, dostlar. Bu boyda olacaq həyat. Yusif Səfərov bəyi açığı birinci dəfədir görürəm. Siz onda bizim daimi tamaşaçımız deyilsiniz. Çünki biz də bir dəfə qonaq olub. Adınızı adətən programlarda tez-tez eşidirəm. Adınızı adətən taksi programlarında tez-tez eşidirəm. Xüsusən də Kamandar Əhmədovla Kəsişən küçə olaraq tanımışam sizi. Şəhərin işlə küçələrindən biri ilə adaş olmaq necə hissdi? Yusif Səfərov. Kreativ adamlar var bizdə, tamaşaçılar var. Şimdi Yusif Səfərov küçəsi var, ona görə səhv salırlar. Deyir, bu necə hissdi? Deyir, məşhur küçə ilə adaş olmaq. Elə o küçədə yaşayıram, ona görə mənim adım. Orada yaşayıram. Maşallah olsun. Görürsünüz, cəmaat belə yaxşı-yaxşı suallar yazıb göndərirlər. Görək Rüfət bəyə nə sual yazıblar. Rüfət bəy nə vaxtsa meyxana sənətini təmsil edən bir sənətçinin Avropada, Amerikada qastrol konsertlərini görəcəyikmi? Yazıb soruşur bizdən bir nəfər. Avropada İngiliz dilində ya Azərbaycan dilində? Yapon dilində olsa yaxşı olar da, hamısı başa düşsün. Avropada axı. İngiliz bilmirəm. İnan səhmiyyət mənə. İnanıram mən sizə. Yəni, mənə Fransadan da dəvət olub, İngiltərədən dəvət olub, Almaniyadan dəfələr nə olub, Türkiyədən dəfələr nə olub. Sadəcə olaraq mənim fobiyam var, təyyarəyə uça bilmirəm. Doğrudan? Uça bilmirəm deyənə, biraz Türkiyədən indi bizdə bəzilər mənim o Qasım mahnımı bəyənmirdi. İnan səmiyyətmə, bəlkə bir 5-dən yuxarı məhz o mahniyə görə mənə çağırıblar ki, gəl oxu. Konsertlərə. Adam var, hər hənin öz baxış bucağı var, hər hənin öz dərk etmə qabiliyyəti var. Bəli. İndi yəqin ki, mən getməsəm də məndən də yaxşı təmsil eləyən var sənəti, gev təmsil eləyərlər inşallah. İnşallah. Konsertlər demişkən, səhv eləmirəm sən, Novruz bayramlarında yeni illərdə olur belə konsertlər. Hansı ki, Azərbaycanlılar bizim həm yerlərimiz yaşayırlar. Məsələn, mən Almaniyada rast gəlmişəm, Namik Qarasqurlu olub. Orada konsertlər kafedə zatda verirlər. Kafedə olur. Mən nə bilim, indi o kafe axır ki... Mən olmuşam, o xarici ölkədə görmüşəm də. Burada deyirlər, mən konsert verirəm, amma görmüşəm, arada verirlər. Sizi də kafe konsertlərinə yaxşı bələdsiniz, ha? Haradan bilirsin? Olmuşsunuz elə konsertdə? Görmüşəm, olmamışam. Harada görmüşsünüz? Kim paylaşır İnstagramda? Dostunuz deyib sizə. Öz başınıza gəlmiş, dostunuzdan eşitmiş. Olur bəzən. Orada yaşadım, bilirəm onu. Zümrüd xanım, elə həyat dediniz, tamaşaçı həmən yazdı. Gələcəyi görə bilsəydi Zümrüd xanım, nəyin sonunu bilmək istəyərdiniz? Mənə maraqlı olardı. Nədə o sizə maraqlı olan? Neçə yaşında öləcəm? Neçə yaşında öləcəksiniz? Onu bir dənə bilmək istəyirsiniz? Gələcəyi bilsəydim. İndi neçədir? 42-160 istəyirəm də olsun. 60-ı görər, əşə 60-ı. Görər, söz verirsiniz. 62-yə kimi mənlikdə, ondan sonra özünüz bilərsiniz. İnşallah. Ondan sonra özünüz. Neçə yaşında xalq artisti olacaqsın, onu fikirləcəyim, inşallah. Valla, çox şey istəyirəm, amma əsas mənim üçün prioritet həyatımdır, yaşamadamdır. Ölmək hamımız öləcəyidə, amma yaşamasa da hamı ölür.
O da maraqlı. Rüfət bəyin elə sözləri olur ki. Halal olsun. Sumqayıtdan yazıram, adım Çinarə, də özüm jurnalistəm. Çox gözəl. Açıq soruşacağım, o Yusif bəy orada qonağınız var. O kim soruşun, kimin ifasına baxanda deyir ki, mən bu adamdan 1000 dəfə yaxşı oxuyuram. Yusif Allah Azərbaycanda üçdən bir qanı basıb, biri mənə deyirlər onu. Yəni, xalq artistlərdə o sözü deyir. Başa düşmədim mən açıq. Necə, 3 müğənni varsa biri sizsiniz? Yəni, cavanlarda hələ ki mən oxuyan bir müğənni yoxdur. Hələ ki oxuyan? Hələ ki yox. Bu müğənnilər bilirlər, xalq artistlərinə kim bilirlər. Bilirlər, hə, hə, söhbət o patron i̇ndi kimi oxumaq deyil. Oxuduğumuz gündəmisində o mahlar, amma oxuduqlarımı bilirlər. Yaxşı da, məsələn, indi bu jurnalist belə soruşur ki, indi yəqin öz saytına qoyacaq sabah, nə bilim, nə inəyəcəkdir? O üçü kimdir, hə? O üçdə... Yox, üçün soruşmur. Deyir kimə baxanda, deyirsiniz ki, mən bundan 1000 dəfə yaxşı oxuyaram. Bu sırf jurnalist sualı da. Mən, məsələn, heç vaxt programda belə suallar səsləndirmirəm. Demək olmur axı. Məsələn, Pünhan Piriyev də indi cavan oxuyanlardan. Hə. Oxuyur, baxırsınız, deyirsiniz ki, deyə bilərsiniz ona ki, mən bundan 1000 dəfə yaxşı oxuyaram. Mirələm bəy. 1000 dəfə demir. Şükür Allah, mən Mirələmlə müqayisə edirlər. Yəni, bilən bilir. Mirələmlə müqayisə edirlər. İndi yaxşı, onda konkretləşdirim də sualımı. Baxanda deyirsiniz o Pünhan Piriyevə ki, mən bundan yaxşı oxuyuram. Yox, xalq bilir, da onu mən demək olmaz. Özünüz dediniz. O hüsnü, o hərən bir yolu var da. Yəni, Pünhan bilir mən necə oxuyuram, özü bilir. Pünhan özü bilirsiniz. Özü bilir. Onda siz də özünüz bilin, öz Allahınız bilir. Bizə demirsiniz, deməyin. Demirsiniz, deməyin. Özünüz bilin. Bir sual da səsləndirim, sonra bizim də maraqlı işlərimiz var, hörmətli tamaşaçılar, onlardan da eləyərik. Rüfət müəllim, salam, müğənnilik həm də maddi durumu, dolanışığı çıxartmaq üçündür, başa düşürəm. Məsələn, sizə nə qədər pul təklif eləsələr, ümumiyyətlə sənətdən gedərsiniz, oturub dincələrsiniz. Mən nə heç xaiş deyiləsələr, belə onu eləyə bilərəm. Əgər o sənətdən gedmək barədə deyəndə ki, mən heç sənətdə deyiləm, müğənnilik sənətində deyiləm. Müğənnilik xobbi kimidir, marağım var deyənə, ürəyim istəyir deyənə oxuyuram. Mən özümə müğənni demirəm. Mən özüm mən meyxana şairiyəm. Ancaq heç meyxana şairi də olmaq istəmirdim. Məqsədlərim başqa idi. İndi talib belə gətirib ki, meyxana ilə məşğul ol. Nə dərəcədə bacaram, onu mən bilərəm, onu Allahım bilər, məni sevənlər bilər. Özümüz bilərik, belədir ki. Amma əslində dəfələrlə programda biz də danışmışıq, digər programlarda bilirsiniz ki, Rüfət tarix müəllimliyini oxuyub. Ona görə qısa bir belə bir suallarım olacaq sizə, bu özümüz hazırlamışıq. Mən sizə tarixi sərkərdələrin adını deyəcəm, siz deyərsiniz, haranın imperatoru olub o sərkərdələr. Məsələn, Napoleon Bonapart haranın imperatoru olub? Belə tort kimi hər dükanda var, ancaq belə imperator kimi fransızdır. Düpədir. Məsələn, Yuli Sezar. Va, va. Bu saat 11-i işləmiş, bu yemək yatdı, niyə çağırsınız? Bu Roma imperatorudur. Düpədir, düpədir. Eradan və birinci minlikdə olub. Teymur Lenk, haranın... Teymur Lenk, Türk indi, Mongol Türk. Belə bəli, Mongol imperatoru olub. Şah İsmail Xətayi, hansı Şah dövlətin... Xətayi da ürəyimizdir, Səfəvilər hökmdarıdır. Əsl tarix müəllimidir. İndi biraz yaxşı, Cahanşah, haranın hökmdarı olub, Cahanşah? Cahanşah Qaraqoyunlu hökmdarı. Düpbədüz! Bax, bunu çoxunuz bilmirdiniz, ha? Onu belə deməyin, onu mən də bilərəm. İndi biraz mənim üçün deyəndə düşünürəm, çoxunuz üçün çətin olacaq. Səlahəddin Əyyubi. Səlahəddin Əyyubi də... Deməli, Əyyubilər dövlətinin... Vallahi bu kişi tarix müəllimi. Diyan. Səlahəddin... Yaxşı, diyan. Səlahəddin Əyyubin tarixdə qalması da xaç yürüşlərinə qarşı vuruşub, onunla yadda qalıb da Səlahəddin Əyyubi. Bəli, Əyyubilər dövlətinin. 4-cü sərib yürüşünə qarşı vuruşub. Boldu indi kimdə ona qarşı vuruşub. Çox dərinə getməyək. Mən bildim siz o barədə yaxşı bilirsiniz. İndi Yusif hazırlaşın, sizdən çətin bir testimiz var. Dediniz ki, xalq artistləri bilir mənim səsimi. İndi görüm siz onların səsini tanıyacaqsınız yoxsa yox. Amma indi reklamlar, reklamlardan sonra görəcək Yusif səfəni. Gələndə, biz qasilə edəndə.
başka mahnını oxuyaq. Türk mahnılarını oxuyaq. Ne mahnısı oxuyaq? Sənlə, o sazla ne deyək? Sırlardır yalnızım. Ay Fakı düzelt bunu. Pişmanım alın yazım. Bir öfkeye mahkum ettik her şeyi. Bir yemin ettim ki dönemem. Üzüntüm ellerimde. Sana döneceğim.
Pervanım, pervanım. Bəli, bəli, bəli. İndi evdə, divanda, nə bilim, təsbihiniz əlinizdə, çayınız qabağınızda, bəlkə də bilmirəm, gecə çay içirlər, içmirlər, bilmirəm. Hə, yan pörtü belə uzanmışsınız divanda, televizorunda səsini hafif qoymuşsunuz ki, həm, hə, yatana da mani olmasın, özünüz də eşidəsiniz. İndi baxırsınız bura, görürsünüz, Elcan danışır, arada ansambl oxuyur, Rüfət oradan deyir, Yusuf oradan deyir, Zümrüt xanım deyir, belə də bir... Gecə proqramı eləmişik sizin üçün. İndi Rüfət Nasosnu dedim ki, tarix müəllimidir. Bütün suallardan da üzü ağ, alnı açıq, tərtəmiz. Daha bu kişiyə heç bir verilişdə o barədə nə sual verin, nə söz soruşun. Adam öz işinin peşəkarıdır, deyir, mən də burada hobbi kimi eləyirəm. Amma hobbisi də bir çoxlarının peşəkar işindən yaxşıdır, maşallah. İndi ay Yusuf müəllim, bəyək ki, o dediniz, ha, mənim oxumağımı xalq artistləri bilir. İndi mən bura səslər... təqdim edəcəm. Sizdən soruşacam görüm, siz bilirsinizmi o kimin səsidir? Amma siz kömək etməyin, heç kim kömək etməsin. İndi birinci səs gəlir, birinci səs. Gəlsin o musiqi. Bax, bu səs... Tarix müəllimi. Bu səs kimin səsidir? Qocamanlardandır, prosto yadıma salam var. Qocamanlardandır, bəli. Xanşınız. Ay dostum, sənə nə olub? Sən başqa bir Xəzərdə işləyirsən. Xəzər axşamı verilişində oturmuşsan, ya başqa bir, sən ki, burada çalışırsan, sən burada görürsən, nə xanşınız ki, yazılıb da. Əzim, bura hamı görür də bunu, mənim əlimdədir. Xanşınız ki, bunu bilmək, amma sənə yazmıram bunu. Növbəti musiqi gəlsin. Kim? Kim olar? Sən Allah. Modunu geyinirdi həmişə. Kim? Mikrofonla deyin, eşitmirəm. Belə mahnılar oxuma. Sən çıxartdığın bütün müğənnilər belə mahnıları heç bilmir kimdə. Sözün yazı, mən çətin mahnılar verirsin. Bu da nə olub buna? Yox. Bəli, bəli. Öz ağzınızdan danışın. Yox, düz bilmirsən sən də. Bəli, bəli, Müslüm Ağamayev. Kimdir? Müslüm Ağamayev. Düzdür, düzdür, düzdür. Bir, mənim qardaşım yəqin fikir verməyib belə şeylərə. Birinci mahnı da Xanşinski nədən tapmaq olardı? Yəni, Şuşan dağları ona bağlıdır, o mahnı onun adına bağlıdır. Oxuyanlar verirsiniz siz, hə? Bir də Müslüm Ağamayevdir, onu da ki...
Onu da yani çok yakın kardeşin yolu Yusuf'un yoludur yani diyen bizim... ha ona göre. Yok şimdi bunu tapacaksınız. Sen görmedin önce ne 3 tane müğannen sual verdi. Sakçı sakçı neyse dedi. Üstüne geldi 16 eler. Yani bilmedi. Böyle şeyler. O hiç de o riyaziyattı. Ben onu kınamıram. O riyaziyattı. Ben mesela... Biz o yolları bak kardeş okuyor. Görse. Hadi bu yol değil. Bunu bilmeye değil. Bir nöbeti ses gelsin. Ne yol? Yol var burada. Kadir Meryem. Allah rahmet eylesin. Bu işte Kadir Meryem. Kadir Üstemov. Hiç değilsiniz. Bu da yol değil ki. Bu siz de bunu okumursunuz. Bu hiç kim okumur? Bu pesat mühürü vurulmuştu. He, o hamısı mühürdü burada. Mühürsüz hiç de yoktu. Sənətsiz ümumiyyətlə burada mahnı yoktu. Növbəti ifa gelsin, tapacaksınız. Saxlayın. Zeynəb xanım. Zeynəb xanım. Rahat danışın, eşitmirəsiniz. Zeynəb xanları. Zeynep Xanlarova değil, elbette ki değil. O değil. Şevket Ələkbərova. Ha, Şevket. Növbəti, növbəti. Dəydi saçlarıma bahar küləyi. Nəşit Behbud oldu. Az ümrüt xanım, daha mı bilir? Dedim de ama. Bu üç dəfə rəşit eləyib belə döndürüz. Onun səsini tanımayan tanıması Rəşit. Yok, yok, yok. Az ümrüt xanım. Yusuf özü dedi ki Rəşit. Rəşit mənim dedim. Yok. Valla. Saxlayın o hissəni, siz göstərirdiniz həmin anda Zümrüt xanımı, o biri kameralarda saxlayın, onu yazın, göstərin. Bax, belədiniz, göstərin, belədiniz. Mən deyim Rəşid Bey, bu məni göstərin, belədiniz. Rəşid. Heç bir qramda yandırır. O səslər qeyri-adi səslərdir. Polat Bilbloğlu olan səslər qeyri-adi. Ən qeyri-adi səs indi olacaq, ən sonuncunu təqdim edirəm. Bunu da bilsəniz, halal olsun sizə. Rüfətlər dostum. Ben tanımıram. Kimdi? Burada da yine, burada da. Rüfet Nan. Çok, çok. Gör haralara düşmüşsünüz. Lezzet eledin. Sənətli mahnıların içinde. Lezzet eledin. At mahnısın içerisinde. Bunu kim düzelse, redaktör kimse kartımı atarsın. 40-98 deyir qulağıma, yazın kartını deyir. Ama indi dur bir özün oxu görüm ne oxuyacaksın. Ha, yeni mahnıdır, ilk defa. Birinci oxuduğumda ilk defadır. Burada hala hiç şey de yoktu. Kim yazmıştı o mahnını? Onu Abuş Sürxoğlu yazmıştı. Pulla almıştınız? Pulsuz mahnı yok daha. Sen zaman pulla almıştın? Valla pulla almıştın. Bu mahnımda özbek musikisi ama sözlerin bir dostumuz yazıp adını çəkmirəm. Biz dostlarımız... Niye adını çəkmiştin? Niye adını çəkmədi ona göre. Aranjumansı Elvin Davudov. Ve bizim dostlarımız baxır ad günüdür. Arzu Dayın ad günüdür. Gel buradan dönün. Hə, Arzu Dayın ad günüdür. Mahnı sözünü dostumu yazın, deyir adını çək. İbrahim Röşəm. Dostlarımız baxır da olabilir. Kim? İbrahim'i salmışlar. İbrahim'dir, İslam'dır, Röşəndir, Rahil'dir, İsmail'dir. Ve Arzu Dayın ad günü, bəli. Gelirsen buradan ad günü inşallah. Sen gözlüyürler. Arzu Dayın ad günü mübarək olsun. Yeni mahnı gəlir, gözəl bir mahnıdır. Adı nədir? Cananım, ey cananım. Eşsən, sözləri yaxşı olsa yazanın adını deyərsən. Deyərəm. Amma pis olsa deyəcəm demadın. Ümumiyyətlə, heç mahnında da yazma. Cananım, ey cananım.
Yaxşıdır sözləri, deyin kim? Elcanım elə sözləmə. Elcanım nə də? Yaxşıdır sözləri, deyin kim yazıb? Pis olmasın. Deyib Cəhmədə alır. Niyə? Harada seçdiyir ona görə? Deyib Cəhmədə alır. Bu nə dedi? Nə dedi, başa düşmədi mi? Bildin nədə? Valla bilmədim. Niyə deyil çəkmə? Problem olar? Hə, evlidir. Arvatdan qorxur. Hə? Hə, bir nəfər. Bəlkə xanımdır yazan. Xanım deyil, bəydir yazan. Dostudur. Dedi, dedi. Subay deyil özdə, evlidir. Deyib adımı çəkərsən, evdə baxırlar da verişə deyərlər ki, kimə yazmırsan ha onu? Ay sağ ol. Sənin belə şairliyin var, bizə niyə yazmırsan? Çünki başına gəlmiş bilir də onu. Yox, arvat çəkər adamı qoyar qabağına ki, sənin belə şairliyin var, bizə niyə yazmırsan? Hə? Mən... Ay sağ ol. İndi o müəllim, o dostunuz gecə-gecə xısın-xısın ağlayaraq o yastığın böyründə nətər yazıb bunu cananım heç. Pıçıltı. Lənətə gəlsin belə mahnı ki gizli. Pıçıltı səslərlə yazıb. Hə valla pıçıltı ilə. Köhnə pleyerdə qulaq asıb bu ağ naxışlıqla qulaqdan çıxır ya belə sıxılanda. Ondan takır, yazır. Nə bilim, hər halda Allah kömək olsun, hər kimdirsə yaxşı yazıb. Deməli, haradadır bu adlar, dostlar, tapa bilmirəm. O qədər çox mesajlar gəlir. Köhnə məhəllələrdən, qəsəbələrdən adı dəyişib, bədən şəkilləndirmə, mədə, hər şeydən yazırlar, bura. Bayaq mesajların içində oxuyuram axınma ifalara. Biri yazıb ki, Elcan müəllim, nə olar, kömək elə 20 yanvar tərəfdə, 4 cümada ki, mənə bir ev tapın. Mən burdan necə tapım sizi? Deyir, bugün axırıncı günümdür, çıxmalıyam 5 dərlə. Olmasa deyir, gəlib qalacam sizin studiyanızda. Dedim, indi mən necə eləyim? Tapa bilmirəm o adları burada, dostlar. Hər şeyi o qədər yazırsınız, qatırsınız, qarışdırırsınız ki... Ay Allah! Biri mənə direktə yazmışdı. Nə yazmışdı? Ki, WhatsApp nömrəmizi verəsiniz. Dedim, mən nə olar ki, verim... İşim var üstündən, təzirdim, nədir burada, dedi, yox. Nəsə WhatsApp-ı verdim, yazıb ki, 4600 mənə verdi, qazil almaq istəyirəm özümə. Bir də ən çox... Andı Allah. Olur elə şeylər, tez-tez olur. Andı o, deyəm ki... Ən çox sənət adamlarına köməklə bağlı düzdür. Yazırlar. Yox, kömək olar 10 manat, 20 manat, 100 manat, 4600 qazil almaq. Bir nəfər var, 3-4 dən müğənni var, tanıyırsınız. Hər gün başqa nömrə ilə yazır ki, bəs anam xəstədir, anam xəstədir, mi? Başqa bir insan imiş. Hər gün başqa bir nömrələrlə yığır, 30 man, 40 man qədər. Müğənnidir? Yox, müğənnilərdən istəyir. Müğənnilərdən istəyir. Hə, başqa bir yerə belə. Valla, biri götürdü, bizə yazdı. Mənim o Instagramıma belə yazanda birbaşa özümə gəlmir. Bir papka var, gedir düşür ora, o da ki, Allah bilir, haçan ya baxarıq, baxmarıq. Elə bir qismət talih nətər gətirdisə, birbaşa çıxdı elə üzə. Ki, özdə şəkillərlə, videolarla ki, gördük uşaqları da çəkir, videonu da atır. İndi nə bilim, biz elədik. Bilmirəm də ki, amma bu, mən bu şeylərin vallahi əleyhinəyəm. Bu köməyə kim mod saldısa, indi bir tərəfdən deyirsən Allah onun köməyi olsun, bir tərəfdən də deyirsən ki, çox naqqın elədi. Bir diyorsun, yazır, uşağım bildiyin adama, bildiyin adama kömək eləmək lazımdır. Pis şeyə gətirir, çıxardır, ya Rüfət müəllim, mən ona görə demək istəyirəm ki... Çarəsiz olanda insanlar müraciət edirlər, rəslində. Rəslində. Biri yazır ki, 5 manat uşağıma çörək lazımdır, 5 manat. Mən isə ona yazıram ki, 5 manat sən ehtiyacın varsa uşağa görə, valla mən pis günümdə telefonumu satmışam, yəni uşağıma baxım. Əşi, nə isə, heç nə. Onlar da özlərə Allah herkəsi kömək olsun. Zümrüt xanım, sizdən başqa şeydən danışın. Buyurun, buyurun. Oldu, bitti. Deməli, mən sizdən adınızın mənasını bilmək istəyirəm. İlk öncə, yəqin ki, o Zümrüt daşı deyəcəksiniz, siz də bizə. Bəli, Zümrüt daşı və cənnət mələyi, cənnət quşu da deyirlər. Aha, bilmirəm bu sualları niyə biz sizə ünvanlamışıq və redaktorlarımız niyə bu qənaətə gəliblər, mən bundan məlumatsızam. Buyurun. Amma sizdən adların mənasını soruşacağım. Yəqin ki, sizin bununla bağlı bir çıxışınız mı olub haradasa, ya sizin bununla bağlı bir təhsiliniz mi olub, ya da bizimkilər haradansa belə vəhiy gəlib onlara ki, bunu bilsə elə Zümrüt xanım bilər. Nə bilim, çalışaram elə bir xoşuma gəlir gözəl adlar, çünki öz bacımın oğluna Zeyn adı qoymuşam. Hə, elə onu deyirlər. Hə, çox sevirəm o adı. Özü deyir, bir ad, bir dəfə deyib ki, bacısı oğluna belə bir ad Zeyn adı qoymuşam. Əvvəlcə etiraz edirlər, sonra deyirlər ki, nə gözəl adı, çox sağ ol. Nədir onun mənası?
O da dini kitabdandı. Bəli. Və həm də o vaxtda bir gözəl bir film var idi. Nəsə o film mənim xatirəmdə qalmışdı. Zeyn istədim. Və indi məktəbdə hamı deyir, nə gözəl adım var. Zeyd çoxdu, Zeyddi. Amma Zeyn adı çox azdı. Zeyn bəzək deməkdir bu arada. Mən sizdən soruşacağım Domrul adının mənasını. Domrul nə deməkdir? Domrul qarşılaşmışam. Dədə Qorqud da var səhv eləmirəmsə. Domrul dəli deməkdir, igid deməkdir, oğul deməkdir. Yəni dəli Domrul deməkdir. Bəli, bəli, bəli. Övlad, nəsil, həyat. Övlad, bəli. Aruz nə deməkdir? Aruz adı. O da Dədə Qorquddandır, səhv eləmirəmsə. Mən orada eşitmişəm. Aruz. Döyüşçü, igid. Döyüşçü ola bilər. Siz deməyin də olar mı fikirləşim? Hə. Kömək edirəm sizə. Əsl mənası başqadır. Aa, kömək edirsiniz. Mən Dədə Qorquddan eşitmişəm. Aruz orada yəqin igidlərin adı qoyulmuşdu da. Cəngavər deməkdir. Cəngavər. Ola bilər. Əfşar. Əfşar, çətin addı. Rüfət müəllim Əfşar deyil məsələn. Hə, onu deyə bilmirəm. Siz kömək edin. Əfşarlar türk xalqlarıdır. Bəli, o heç türk xalqlarıdır. Adını qoy fikirləşim. Əfşar nə ola bilər? Mənası nədir bu adın mənası? Əfşar. Rüfət müəllim, tarixlə bağlı sual deyil. Siz narahat olmayın. Xalqlar olaraq türk xalqlarıdır, bəli. Belə qəribə addır, amma bilmirəm. Dəqiq deyə bilmirəm. Tez iş görən, çevik, cəld, belə hər şeyə atılan, belə bu mənadadır. Afaq nə deməkdir? Afaq. Afaq, afaq yüksəlməkdir, hündürlükdür, belə bir şey. Düpbədüz. Aha. Düpbədüz, hündür, ucaq. Buradan Afaq Gəncəni də öpürəm. Ən sonda da bir-bir adla soruşam. Adibə, Adibə, Ədibə xala deyirlər, tez-tez. Adibə. Ədibə xala, Adibə. Abidə olsaydı. Abidə yox, Adibə. Adibə, Adib, Ədib, yəni. Belə. Tərbiyəli. Ədib, yox, əslində ədib başqa bir şeydir. Amma, hə, olsun. Mədəni, tərbiyəli. Olsun, mədəni, tərbiyəli. Belə, belə, belə bir. Ədib, ədib. Amma demək olar ki, hamısına tam düzgün, doğru cavab edirsiniz. Elcanlı da, Elcan da yəqin elin canı demək. Əslində, Elcan da mənə bu adı bilməm. Elcan bəy, bəli, əslində Adibə sözü olmaz yəqin. Ədib. Adib olmalıdır. Adibə, yəni katibə, o sonradan. Çünki ahəng qanını pozulurdu orada Adibədə. O da Adibə, o idə cingiltirədir deyənə, idə incə sahiddir deyənə, ədibdir o birbaşa. Ədibdən. Sevinmək istəyəndə, əylənmək istəyəndə baxarsınız Elcanlıya. Deməli, bir... Rüfətin bir məşhur mahnısı var, bağışda, gözəlim bağışda, səni gözlətdim yağışda. İndi biz onun motivini saxlamaq şərti ilə, amma ritmini, musiqisini dəyişmək şərti ilə bir qafiyə eləmişik. İstəyirik onu meyxana kimi deyək, ikimiz. Amma necə? Gözləmisən yağışda, bağışda, day bağışda, sənə dedilər bağışda, bu musiqi çətin olmaz sizə? Bu musiqi elə mən... Eləmişəm, birinci dəfə. Doğrudan? Bəli, bəli. Ha, mən eşitmişdim. Bəli, ancaq başqa musiqi kimi də Qaşqara, Kipri, Qara, Ərkəyə verdim ara. Hə, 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 yadıma gəldi. İndi mikrofonu gətirin zəhmət olmasa. Dostlar, sizə hazır o, bildiniz necədir? Deməli, qafiyə belədir. Gözləmirsən yağışda, bağışda, day bağışda. Sən dedilər bağışda, bağışda, day bağışda. Gözləmirsən yağışda, bağışda, day bağışda. Sənə dedilər bağışda, bağışda, day bağışda. Bu sənət yolunda xeyli ağac əkmisən, Rüfət bura gəlincə çox əziyyət çəkmisən. Sən bu sənət yolunda xeyli ağac əkmisən, Rüfət bura gəlincə çox əziyyət çəkmisən. 50 yaşın olmayıb büzüşmüsən, çökmüsən. Ölərsən 60-da, bağışla day bağışla. Gedərsən 60-da, bağışla day bağışla. Sən deyirəm bağışla, bağışla day bağışla. Gözləmirsən yağışla, bağışla day bağışla. Ay can ilə durmuşam bugün üz və üz kimi. Düz adamlar yaşaydı bu dünyada düz kimi. Düz
adamlar ömredir bu dünyada düz kimi. 60'a satan da men de el ariz kimi. Yaşayacağım avuçta, bağışla day bağışla. Yaşayacağım avuçta, bağışla day bağışla. Sen diyorum bağışla, bağışla ay bağışla. Rüfetinden senetten vardı ses sorakları. Bu akşam el canlıda kapılır ayakları. Hasta denen benimle yasamalı uşakları. Dayanıblar çıkışta, bağışta day bağışta. Dayanıblar çıkışta, bağışta ay bağışta. Sen iyilen bağışta, bağışta ay bağışta. Şairem, men yaradım yaradan. Şükür ki ayırmışam, hemşe ağı karada. Görkem ki adamlar var, men sıkazım arada. Görsem orada adam var, men sıkazım arada. Bek kaçıram kaçışta, bağışta ay bağışta. Bek kaçıram kaçışta, bağışta ay bağışta. Sen iyirem bağışta, bağışta ay bağışta. Sen iyirem bağışta, bağışta ay bağışta. Göz görer on bin nefer, gönül sever bir tane. Mehebbet de bu cürdür, çünkü aldaten ene. Yakınlaşıp bir kıza, dedim güzel ben sana. Vuruldum ilk bakışta, bağışta ay bağışta. Vuruldum ilk bakışta, bağışta ay bağışta. Sözlenmişem bağışta, bağışta ay bağışta. Gözlemişsen yağışta, bağışta ay bağışta. Sevmişem ikinci mümkün değil. Ben birini sevmişem ikinci mümkün değil. Ben bileni hayanet hayatta düzgün değil. Sevgi nedir eşk nedir o da bir dene gün değil. Hayat katma karışta bağışta ay bağışta. Hayat katma karışta bağışta ay bağışta. Sen diyorum bağışta bağışta ay bağışta. Sen diyorum bağışta bağışta ay bağışta. Giderdi fikir verme dövrana. Hayat geldi giderdi fikir verme dövrana. Gör bir hayat ne günde elcan değil mi? Hayat nece istedan dehşeliyim elcana. Görürsen zümrüt hanım bizde yeri meyhana. Sende denen hakışta bağışta day bağışta. Sende denen hakışta bağışta day bağışta. Bağışta ay bağışta. Bağışta ay bağışta. Allah beni bu şeyle akışta. Anlat var mı bu şeyle akışta. Bağışta ay bağışta. Sağ ol Ayaz. Siz sağ olun. Bu böyle bir musiqili meyxanalı bir şovumuz idi. Ama Zümrüt xanım ortada siz gözəl haqışta dediniz. Ona görə bu gül çələnglərini istəyirəm sizə hədiyyə edim. Ay çox sağ olun. Nə gözəl. Xanımlara gül yaraşar. Yeri gəlmişkən güllərə görə xüsusi təşəkkürüm var bizim əziz dostlarımız Ağçiçəyim. İllərdir bizimlə bərabər harda olmağımızdan asılı olmayaraq. Ağçiçəyim həmişə bizim yanımızdadır o gözəl insanlar. Yeni ünvandakı elə köhnə ünvandan biraz aşağıda sol hissədə gedəndə görürsünüz. Telefon nömrələrini də orada göstərirlər sizə. 050-650-50-dir. Proqramın bu yerində istəyirəm ki... Ay... Yusuf müəllim, səhərdən ki, ay belə oxuyuram, belə oxuyuram. İndi istəyirəm, dedin ki, müqayisə edirlər adətən Mirələmlə. Özün dedin, demirsən də. Mən demədim, özün dedin. İndi mən istəyirəm ki, belə bir muğam üstündə gəzişmə, ortada da şeirlər olar. Mikrofon sizdədir. Rüfət müəllimdə də yaxşı şeirlər olur.
Təzəsi olsa laf gözəl. Təzəsi yox. Amma elə o qızım, atam dedi mənə də alarsan, o şehirdə əladır. Bax, o olsa əladır. Çox döyür, uzun döyür. Yox, vaxtımız var, rahat olun. Deyirəm, mən də qız alacam bu fani dünyadan. Mən də qız alacam bu fani dünyadan. Lağa qoyacaqlar sözümü bir gün. Əlimdə bir əsa girələnəcəkdim, fələk bükəcəkdim belimi bir gün. Əlimdə bir əsa girələnəcəkdim, fələk bükəcəkdim belimi bir gün. Ay elcanında qalacaq sözüm ağızdan. Sözüm ağızdan, kara gəlməyəcək qələm kağızdan. Deyirəm, məndən bezəcək oğul da qızdan. Məndən bezəcək oğul da qızdan. Çəkən olmayacaq nazımı bir gün. Yenə bu şəhərdə üzə gəldik. Neyniyək, ayrıca şəhərimiz yox. Bəlkə də biz xoşbəxt ola bilərdik. Bəlkə də xoşbəxt xəbərimiz yox. Aradan nə qədər il keçib görəm, tanıya bilmədim, məni bağışlar. Mən elə bilirdim, sənsiz ölərəm, qəbirsiz, kəfənsiz ölərəm. Mən sənsiz ölmürüm, məni bağışlar. Sağımız, solumuz adamla dolu. Özündən xəbərsiz ömrümdə min yol. Özünü öldürən adamlar geçir. Tabib sən əlləbə mənim yarım. Məni bu hallərə salamı get. Qəbul etmə bir gün əksəksiz. Mən də bu ömrümü salamı getmə. Gitara bu getir. Seriz distanslı bu getir. Ben de bu ömrümü salamı getir. Gitara bu getir. Saçlarını yol getir. Üstəki qonşumuzda balaca qız olardı. Üstəki qonşumuzda balaca qız olardı. Anası ölən gündən atası ilə qalardı. Ata işdə olanda qız getməzdi məktəbə. Qonşuları incidib həyətdə səs salardı. Ata isə qızını əzizləyib deyərdi. Nə vaxtacan gül balam bu cür nadinc olarsan. Əlim də qalxmır sənə, ürəyimin parası. Ata sənə nə alsa evdə sakit qalarsan. Qız bir gün atasının atıldı qucağına. Kiçik hıçqırtılarla söylədi qulağına. Hər gün konfet yiyirəm, daha konfet yemərəm. Sənə söz verirəm ki, heç bir şey istəmərəm. Bunu mən istəmirəm, məktəbdə istəyirlər. Daha atan gəlməsin, anan gəlsin yiyirlər. Yığarsan pullarını, sən də varlı olarsın. Bir gün işdən gələndə, mənə ana alarsan, bir gün işdən gələndə mənə ana alarsan.
işte babam dediler, ağladım elime. Hep resmini verdiler, sordum çaresini. Dönmez artık dediler, dönülmez. Gidişin böyle mi baba? Seslensem sesini duyamazsın ki. Ay geçer, yıl geçer, uyanmazsın ki. Muhtacım elimi tutamazsın ki. Dönülmez gidişin böyle mi? Paylaşanlar anlaşabilir. Gəlin hisslərimizə həmişə səmimi olmağa çalışaq. Gecəniz xeyirə qalsın. İncanlı sona çatdı. Hər gün özəldim. Bu gün kimsə bana. Biz səkələr idim. Uzaq əli.